yayınlarımıza gelerdin. Ne oldu sen takip etmirsen? Bir gün nerede? Şu an mı takip ettin? He Aysun. Aysun kaçtı Aysun? 452 gün. En çok Aysun'daydı galiba. He rekor Aysun'daydı. Yaxşı. Muhammed Ali deyir ki mən. Yaxşı ay Muhammed Ali. Baxıram. 85 gün. Sadiq. Baxa görək Sadiq neçə vaxtı bizdə? 382 gün Sadiq. Güşəng. Güşəng. Ula memur abi niye tıklayabilmirəm sənin səhifənə mən? Dur yuxarıdan tıklayayım. Hə buradan tıklayacağım. 353 gün. Yaxşıdır, yaxşıdır. Old boy. Old boy kaçırdım yorumunu. Dur old boy. Hah. Mən. 148 gün. Eh işte. Mən böyle 600-900 gün falan yazılan görmək istəyirəm. Yoxdur mu elə biri? Məni ən eskidən takip eləyən. Məsəl üçün, niyə səni 2 ildir takip edirəm deyən var mı aranızda? 2 ildir. Bu ən azı ha? Yəni 3-4 ildir mən buradayam. Ya səni yerim Rana. Mən, Xadicə deyir ki, mən. Baxa görə, ay Xadicə düzmü deyirsən? Ay Xadicə, 51 gün nədir? 51 gün. 51 gün 2 il mi eləyir, ay Xadicə? Milay 320 gündür takip edirsən, ay Milay. Qulu, qulu, çox sağ ol. Hə, valla. Abla, Filiz abla, Furkanda rekor sizdədir. Nurlan buradadır mı Nurlan? Nurlan sen buradasan ya sende olmalıdır rekor ya da Rana'da olmalıdır. İkinizden biri. Furkan'da rekor şeydədir, Filiz abladadır. Ay kanalı 21, 749 nədir heç takip eləmirsən. 0 gün yazılıbdır. Dəqiq məni takip edirsən mən. Niyamettin. Ay Niyamettin, sən... Nə? Bir gün mü? Niyamettin, məni bir gün mü takip edirsən? Bir də oldu olacaq, mənə fotoğrafımı qoymuşsan profilə. Vay! Vay, vay, vay! Nə üzlər çıxacaq ortaya? Nə üzlər çıxacaq ortaya bunun sayəsində? Asif deyir ki, mən 3 ildir. 3 il nə də Asif? 145 gün 3 il eləyir. 145 gün 3 il eləyir Asif. Ben sabımı dondurdum o yüzden öyle gösteriyor. Üzüldüm diyor. Ya Laz ablam. Laz ablam canımsınız. Canımsınız siz hiç merak etmeyin. Ben bilirim zaten. BK abla siz de hesabınızı bağlayırsınız açırsınız. Laz abla da öyle. Eğer hesabınızı bağlayıp açırsınızsa o da şey eləyir. Azaltır günleri. Ömer 580 deyir. Görüm doğrudur mu? Yox. 268. Ay Ömer. Polat İnşaat. 88 gündür. Tam 88 gündür takip edirsən. Mən 3 yıl. Kumsal deyir. Mən 3 yıl. Çox merak etdim. Uy! Kumsal sənin o Allahına kitabına kurban. Kumsal! Kumsal. Kumsala direkt takip atıram. Allah senden razı olsun. Hatta şeyi hesabı bile kapalı. Kumsalın hesabı takipleri açık değil ve siz